Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Yevlaqda partlayışın baş verdiği ərazidə 17 ədəd kasetli bomba aşkarlanıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, fevralın 1-də Yevlaq rayonunun Aran qəsəbəsi ərazisində Şirinbulaq adlanan qış otlaq sahəsində Daşkəsən rayon sakini İsmail Mikayılovun vətən müharibəsi dövründə düşmən tərəfindən atılmış kasetli bombanın qalıqlarının partlaması nəticəsində xəsarət alaraq ölməsi ilə əlaqədar dərhal müvafiq tədbirlər həyata keçirilib. Yevlaq rayon polis şöbəsi və rayon prokurorluğunun əməkdaşları tərəfindən hadisə yerinə baxış zamanı partlamamış əlavə 17 ədəd kasetli bomba aşkar edilərək zərərsizləşdirilib. Mədəniyyət Nazirliyinin tabeliyində olan Mədəni İrsin Qorunması, İnkişafı və Bərpası üzrə Dövlət Xidmətinin keçmiş rəisi Zakir Sultanovun üzərinə həbs qoyulan pul və əmlaklarının sayı məlum olub. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 15 may 2020-ci il tarixli qərara əsasən təqsirləndirilən şəxsin xidməti iş otağında aşkarlanaraq götürülmüş 2615 manatı, habelə onun evində aşkar olunaraq götürülən 10.000 manat və 180.000 ABŞ dollarının üzərinə qoyulan həbs saxlanılıb. Bundan başqa, 13 may 2020-ci il tarixli əmlak üzərinə həbs qoyulması haqqında protokola əsasən Sultanovun adına bankdakı depozit qutusundan 600.000 ABŞ dolları üzərində pump yazılan 4 ədəd, hər biri 100 qram olan sarı rəngli metal sikkə, üzərində pump yazılan 2 ədəd, hər biri 10 qram olan sarı rəngli metal sikkə, üzərində 15 rubley 1897 yazılan 1 ədəd sarı metal sikkə, üzərində 10 rubley yazılan 3 ədəd sarı metal sikkə və üzərində 5 rubley yazılan 3 ədəd sarı metal sikkə, 1 ədəd sarı rəngli metal təsbih, üzərində zvezda sözü yazılan sarı metaldan olan 1 ədəd sarı metal qol saatı, 1 ədəd ağ və qara rəngli dərdən ibarət olan bilərziyin üzərində həbs saxlanılıb. Xatırladaq ki, Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Sultanov 11 il müddətinə azadlıqdan məhrum edilib. Mədəniyyət Nazirliyinin 5 milyon 327.900 manatlıq mülki iddiası təmin olunub. Fevral ayının 3-də Dövlət Sərhəd Xidmətinin Yevlaq şəhərində yerləşən hərbi hissəsində müddətdən artıq həqiqi hərbi xidmət, hərbi qulluqçu Çavuş Ceyhun Şahinoğlu Nabat Əlizadə qeyri-döyüş şəraitində vəfat edib. Bu barədə Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Dövlət Sərhəd Xidmətinin rəhbər vəzifəli şəxsləri hadisə yerinə ezam olunublar. Hadisə ilə əlaqədar prokurorluq orqanlarının əməkdaşları ilə birlikdə araşdırma tədbirləri həyata keçirilir. Gəncədə səfərdə olan Mədəniyyət Naziri Anar Kərimov Gəncə Tarix Diyarşünaslıq Muzeyinin əməkdaşına irad tutub. Muzeyə aid kitablardan birinin itməsinə nazir öz iradını bildirib. Stat. Necə yəni kitab itib? Kitab qiymətli bir vasitədir. Kitabda eksponatlar haqqında məlumatlar yer alıb. Siz muzeyin işçisisiniz və siz bilməlisiniz. Araşdırın, izahat verməli və tədbirlər görülməlidir. Statın sonu. Kitab siz yox oldu. Kitab qiymətli bir şeydir. Bu məlumatlar orada, bütün eksponatlar haqqında olan məlumatı siz məndən yaxşı bunu bilməlisiniz ki, siz muzeyin işçisisiniz, bunu bilməlisiniz. Hücum kitab tutulur. Havaya üçün idi ki? Araşdırma başında da izahat verilməli və tədbirlər görülməli. Yani bu necə yani, belə şey olsaydı. Sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovun cinayət işi üzrə həbs qəti imkan tədbirinin müddəti uzadılıb. Bu barədə qərar Səbail rayon məhkəməsində elan olunub. Qərar əsasən Sabiq Nazirin həbs müddəti daha bir ay artırılıb. Qeyd edək ki, Səlim Müslümov Azərbaycan Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri vəzifəsində işlədiyi müddətdə Nazirliyin fəaliyyət istiqamətləri üzrə əlillərin və sağlamlıq imkanları məhdud uşaqların reabilitasiyası və sosial müdafiəsinin təşkil edilməsi, işə götürənlərin
sahələrin əmək, məşğulluq və sosial müdafiə məsələləri ilə bağlı fəaliyyətlərinə dövlət nəzarətinin həyata keçirilməsi və digər səlahiyyətlərinin yerinə yetirilməsi zamanı çoxsaylı sui-istifadə hallarına yol verilməsinə dair faktlar DTX-da araşdırılıb. Toplanılan materiallar əsasında başlanılan cinayət işi üzrə Səlim Müslümovun xidməti vəzifəsinin icrası ilə əlaqədar özü üçün qanunsuz üstünlüklər əldə etmək məqsədi ilə qulluq səlahiyyətlərindən tamah niyyəti ilə qulluq mənafeyinə qəsdən zidd olaraq istifadə edib. Dövlətin qanunla qorunan mənafeyinə ağır nəticələrə səbəb olan zərər vurmasına, habelə onun tərəfindən tabiçiliyində işləyən vəzifəli şəxslərdən vasitəçi kimi istifadə etməklə müxtəlif rayonlarda əlillər üçün fərdi yaşayış və internat evlərinin tikinti təmirinin aparılması işlərini yerinə yetirən fiziki və hüquqi şəxslərə ayrılmış pul vəsaitlərinin bir hissəsinin tələb edilərək alınmasına əsaslı şübhələr müəyyən edilib. Səlim Müslümov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 308.2, 311.3.2, 311.3.3-cü maddələri ilə təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Azərbaycanla Ermənistan arasında delimitasiya prosesinin başlanması ilə bağlı birgə iki tərəfli komissiyanın yaradılması istiqamətində davamlı, ardıcıl yanaşmanı əfsuslar olsun ki, müşahidə etmirik. Bunu Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov Bakıda Macaristanın Xarici İşlər və Ticarət Naziri Peter Siarto ilə birgə keçirdiyi mətbuat konfransında deyib. Təxminən 2 həftə əvvəl Ermənistan tərəfi Rusiya vasitəsilə delimitasiya prosesinin başlanması ilə bağlı yeni təkliflərini göndərib. Müəyyən mənada prosesi başlamaq üçün ilkin şərtlər irəli sürülüb. Komissiyanın işə başlaması üçün belə bir şərtlər qoyulub. Qısa müddət ərzində Azərbaycan öz mövqeyini qarşı tərəfə çatdırıb deyə o vurğulayıb. Bakıda təcili tibbi yardım avtomobili qəza törədib. Lent Aza İstinadla xəbər verir ki, hadisə paytaxtın mərkəzi küçələrinin birində qeyd alınıb. İçərisində xəstə olan ambulans maşını kəsişmədə Toyota Prius markalı minik avtomobili ilə toqquşub. Hadisə nəticəsində ölən və yaralananlar barədə dəqiq məlumat yoxdur. Qəzanın görüntülərini təqdim edirik. Bir daha vurğuluyuram ki, biz sülhün bərqərar olması üçün üzərimizə düşəni etməyə hazırıq. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan deyib. Bugün Zelenski ilə görüşümüz olacaq. Daha sonra Rusiya Prezidenti Vladimir Putin Çin səfərindən sonra Türkiyəyə səfər edəcək. Bu iki ziyarəti etmədən hansı daşı hara qoyacağımızı düşünmək düzgün olmaz. Kiyevdəki görüşümüzdə Kırımdakı soydaşlarımızın vəziyyəti zirvədə olacaq deyə Ərdoğan bildirib. Qeyd edək ki, Türkiyə və Ukrayna prezidentləri arasında 3 saat 10 dəqiqə davam edən görüş artıq başa çatıb. İranın şərqində yerləşən Xorasan Rəzəvi əyalətində təlim təyyarəsinin qəzaya uğraması nəticəsində 2 nəfər həyatını itirib. Bu barədə İrna məlumat yayıb. Yüngül mühərrikli təlim təyyarəsi Xorasan Rəzəvi əyalətinin Kavyani Kaşmir hava limanı yaxınlığında qəzaya uğrayıb. Hadisə nəticəsində 2 nəfər həyatını itirib deyə məlumatda bildirilib. Qəzanın səbəbləri araşdırılır. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, fevralın 4-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Cənub-qərb küləyi gündüz mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 3-6, gündüz 10-15 dərəcə, Bakıda gecə 3-5, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 756 mm civə sütunundan 751 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında sabah hava şəraiti əsasən yağmursuz keçəcək, lakin gecə və axşam bəzi yerlərdə yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-6, gündüz 14-19 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, yüksək dağlıq
ərazilərdə 7-12 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza görə fevralın 4-də Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da bəzi meteohəssas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.